Nazirlər Kabineti əhali üzrə elektrik enerjisinin aylık istehlak həcminin tənzimlənməsi ilə bağlı tədbirlər haqqında qərar verib. Ölkə az bildirir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, elektrik enerjisinin ölkə daxili tariflərinin tənzimlənməsi barədə Azərbaycan Respublikası Tarif Şurasının 2016-cı il 28 noyabr tarixli 17 nömrəli qərarı ilə müəyyən edilmiş əhali üzrə elektrik enerjisinin 7 qəpik kilovat saat tarifi tətbiq olunan aylıq istehlak həcmi 2020-ci ilin aprel ayından etibarən ardıcıl 2 hesabat ayı müddətində 100 kilovat saat artırılarak 400 kilovat saat müəyyən edilib.